verilişin baş sponsoru İsrail Əhmədov Investment MMC. Verilişin baş sponsoru Nərgiz Klinikası. İsrail Əhmədov Investment MMC-yə məxsus olan Kürdəmir Logistik Mərkəz 36 hektar ərazidə nəzərdə tutulub. Kürdəmir Logistik Mərkəz 3 əsas və 6 köməkçi hissədən ibarətdir. Birinci hissə 10 hektar ərazini əhatə edir. Burada daşımaçılıqla bağlı bütün standartlar nəzərə alınır. İçərisində 3 ambar, hər biri 15 min kvadrat metr olan qapalı açıq ambarlar və 1 ədəd soyuducu ambar, 2 ədəd yanacaq doldurma məntəqəsi, 2 ədəd avtoyuma və bütün növ maşınlara xidmət mərkəzi planlaşdırılıb. İkinci hissə də eyniylə 10 hektar ərazini əhatə edir. İçərisində 3 ulduzlu 65 nəfərlik otel, uşaq bağçası, şadlıq evi, açıq qapalı restoran, hətta heyvanat bağçası da planlaşdırılıb. Üçüncü hissə isə 16 hektar ərazini əhatə edir. İçərisində kənd təsərrüfatı malları üçün yarmarka, yaşıl market, istixana və ticarət obyektləri planlaşdırılıb. Kürdəmir rayonu ərazisində yerləşən İsrail Əhmədov Investment MMC-yə məxsus Kürdəmir Logistik Mərkəz tikintisinin başlanma və qurtarma tarixi 2 ilə nəzərdə tutulmuşdur ki, burada çalışan işçilərin sayı tikintinin inşasından asılı olaraq 100-150 nəfər arasında dəyişəcəyi planlaşdırılıb. Kompleksin tam istifadəyə veriləcəyi təqdirdə daimi iş yerlərinin sayı 255 nəfər nəzərdə tutulub. Mövsümü fəsildən asılı olaraq isə iş yerlərinin sayı əlavə olaraq 200 nəfərdən çox artacağı gözlənilir. Bu da öz növbəsində möhtərəm prezident İlham Əliyev cənablarının işsizliyin aradan qaldırılması və iş adamlarına qarşı göstərdiyi daimi diqqət və qayğının bariz nümunəsidir. Nərgiz klinikasında dermokosmetoloqlar tərəfindən üzdə olan çapıqlar, ləkələr, xırda qırışlar, poliplər Fransadan gətirilmiş tibbin ən son texnologiyası olan aparatlar vasitəsilə 1 və ya 2 prosedura aradan qaldırılır. Kosmetoloji şöbənin həkimləri, kosmetoloq həkim Günel Qəhrəmanova kimyəvi peeling vasitəsilə dərinizin yenilənməsinə nail olacaq. Həmçinin dermatoloq kosmetoloq Şəmsiyə Rəhimzadəyə karbon peeling, mezoterapiya, plazma lifting, botoks, saplar, üz dolğusu və digər kosmetoloji prosedurlarla bağlı müraciət edə bilərsiniz. Fizioterapiya kabinetində isə fəqərələr arası dəyişikliklər, periferik sinirin travmadan sonra alınmış miofasiyaları, onurğa sütununun skaliozları və digər onurğa problemləri ilə uzun illərin təcrübəli həkim ortopedi Təyyar Sadıqova müraciət edə bilərsiniz. Xanımlar və cənablar, talk show-nun aparıcısı Nuranə Gülər. Axşamınız xeyir. Hoş gördük sizi, təşəkkürümü bildirirəm. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Yeni həftəmizin bazar ertəsində görüşürük sizlərlə. Bu həftə boyunca hər birinizə, hər bir Azərbaycanlı ailəsinə ruzi, bərəkət, əminəmanlıq, sülh, firavanlıq arzu edirik. Təkcə ölkəmizdə yaşayan Azərbaycanlılarımıza deyil, bütün dünyadan bizi izləyən Azərbaycanlılarımızın hər zaman günü xoş olsun. Nərman dayı, bugün sizi gördüm, sevindim, xoş gəlmişsiniz. Uzun müddət idi, yox idiniz burada. Və Nərman dayı gələr-gəlməz mənə hədiyə də gətirib. Nə qədər diqqətlidir. Deməli, Nərman dayı, Esmirə xanım, proqramımızdan gedəndə Ukraynaya getməli idi qızının yanına. Mənə dedi ki, sənin tez-tez başın gicəllənir, qız sənin deyəsən qanın aşağıdır. Necə görün, diqqətlidirsə, bugün mənə doşaf gətirib ki, iç, qanın çoxalsın. Təşəkkür, Nərman dayı.
minnətdarlığımı bildirirəm sizə diqqətinizə görə. Biz sizi doğrudan da çox istəyirik, dəyərləndiririk sizi. Necə ki, siz bizi sevirsiniz, qarşılıqlıdır. Minnətdaram. Tamaşaçılarımızı da bilirəm ki, bizi daimi izləyərlər. Biz sizi nə qədər dəyərləndiririk, nə qədər seviriksə, sizin də sevginizi hər zaman hiss edirik. Çünki bizim qaynar xəttimizə gələn zənglər bunu deyir. Bizə olunan təşəkkürlər təkcə çıxış yoluna deyil, hüquq müdafiə bürosuna, orada çalışanlara, Elçin müəllimə, Vasif müəllimə, bax o insanlara olunan təşəkkürlər. Bilirik ki, siz bizi dəyərləndirirsiniz. Minnətdarıq. Hər zaman çıxış yolu da, hüquq müdafiə bürosu da sizlər üçün çalışır. Vasif müəllim 24 saat, hə? Belə, qonaqlarımızı salamlamaq istəyirəm. Bizim çox hörmətli müəllimimiz, Bakı Dövlət Universitetinin müəllimi və Peşə Yönümlü Təhsilin İnkişafına Dəstək İctimai Birliyinin rəhbəri İradə xanım Əlili. Xoş gəlmişsiniz İradə xanım. Vəfa Sosial Problemlərə Dəstək İctimai Birliyinin sədri Fatimə xanım, xoş gördük sizi. Kəkəmər Psixologiya və Nitq İnkişaf Mərkəzinin rəhbəri Esmirə xanım qonağımızdır, xoş gəlmişsiniz. Bugün əziz tamaşaçılarımız Qubadan qonağımız var. Quba Yigasmet Psixologiya və Nitq İnkişaf Mərkəzinin rəhbəri bizimlədir. Fidan xanım qonağımızdır, xoş gəlmişsiniz. Bugün İsmailidan qonağımız var. Bizim çox hörmətli qiraətçimiz Firdosi müəllim İsmailli qonağımızdır. Xoş gəlmişsiniz. İsmailli elinə də buradan salamlarımızı göndəririk. Və əziz tamaşaçılarımız Hüquq Müdafiə Bürosunun məhkəmə orqanları ilə iş departamentinin rəhbəri hörmətli hüquqşünasımız Vasif müəllim Rızayev. Lalə xanım, Samirə xanım. Gəl Samirə, gəl. Gəl, başı bəlalı Samirə. Salam, gəl, əyləş, əyləş elə xanımların arasında, əyləş. Samirəni yəqin ki, hamınız tanıyırsınız, Samirənin vəziyyəti ilə hamı xəbərdardır. Samirə, sən bizi çox qorxutmusan, çox həyəcanlandırmısan. Yadınızdadır, əziz tamaşaçılarımız. Samirə bizim proqramımızda olanda bizə zəng etdi, bizim çox hörmətli Hacı xanımımız, Kifayət xanım. Dedi ki, mən Samirə ilə məşğul olacam. Səhərsi gündə bildik ki, Samirə ilə bərabər Kifayət xanım Respublika Klinik Xəstəxanasına gediblər. Kəmalə xanıma buradan təşəkkürümü bildirdim. Mən Telman müəllimə təşəkkürümü bildirdim. Daha doğrusu, doktor Telmana, çünki onlar da ilgilənmişdilər. Və biz rahat olduq ki, Samirənin sizin də yanınıza gəlməliydi bir psixoloji durumuna baxasınız. Dedik ki, Samirə həkimlərdən keçər, müayinə olunar. Samirəni yerləşdirdik Vasif müəllim Naftalan qonaq evinə. Təşəkkürümü bildirirəm ona. Rəhbərliyinə bir mən rahatlıq tapdım içimdə ki, bu xanım, bu 4 uşağın qoyub gələn, o sərxoş həyat yoldaşının əlindən qaçıb gələn, bizi ümid yeri bilib gələn bu xanıma biz dəstək olacaq. Sonra nə oldu? Nə oldu Samirə? Samirə birdən-birə yoxa çıxdı. İndi mənim vəziyyətimi təsəvvür eləyin də Vasif müəllim. Deməli, Samirənin həyat yoldaşı ilə telefonla danışırıq. Deyir ki, Samirə, bir də görürsünüz, gedir. Deyirik, hara gedir? Deyir, gedir, nə bilim, əmim oğul gilə, dayım oğul gilə. Samirə gedir, demədən gedir. İnanmadım, dedim, 4 uşağın anası demədən əmim qızı gilə, dayım qızı gilə getməz. Mən onu təksirləndirdim telefondakı, etməz. Amma Samirə, sən bunu mənə elədin. Bəli. Hə. Mən özüm şəxslə danışdım Samirə xanımın yoldaşına. Və eyni sözləri mənə dedi ki, Samirə hər dəfə bu formada evdən çıxır. Mənə də bugün lider televiziyasına gəlməmişdən öncə demişdi ki, bəs mən gedirəm saçımı rənglənməyə. Əlvanla danışmışsınız. Əlvanla danışdım. Dedi, gedirəm saçımı rənglənməyə. Kim dedi Samirə? Yox, Əlvan dedi. Necə saçımı rənglənməyə? Dedi ki, Samirə gedir saçını rənglənməyə, amma lider televiziyasına gəlib. Və Samirənin övladı da telefonu aldı. Dedi ki, ay ana, sən nə qədər gedəcəksən, sonra bizi alladırsan, 2-3 gündən gəlmirsən. Elə oldu söhbət Samirə. Samirə də dedi ki, bəs mənim övladımı qorxudurlar, ona görə o qorxusundan elə danışır. İndi nə dərəcədə... Ona da mən inanıram. Evdə baskı altında, Vasif müəllim, uşaqlar az yaşlar, hə? Düz deyirəm, Esmirə xanım. Baskı altında telefon uşağın əlindədirsə, atanın da gözləri ona, bax, belə zillənibsə, istədiyi sözü deyər. Uşaqlar, bəli. Ona inandım məndə ki, övlad ki, onu, çünki Samirə ona sual verəndə ki, ağladı Samirə. Dedi ki, bəs ay oğlum, bəs sən bilmirsən ki, mən hansı zulmü çəkirəm. Uşaq səsini çıxartmadı. Ancaq bir müddətdən sonra bir də başladı ki, sən niyə bizə attın, getdin?
Samirə xanım, siz övladlarınıza o travmanı haçansa öncə yaşatmışsınız, itirmə qorxusu. Yəni o evdən getmişsiniz bir müddət həftələrlə olmadığınız bir dönəm olubmu? Mən getmişəmsə uşaqlarımla getmişəm. Uşaqlarınızı da aparıb evinə getmişəm, bir də qardaşımın evinə getmişəm. Mən onları istəyirəm, elə onlara görə buradayım da. Deyəcək də, atadan qorxur, nə eləməlidir ki? Mən qorxmuram, o da elə, o da qorxur. Bacılarımı mənim əleyhimə qaldırıb, qardaşımı. Mən heç nə demirəm, mən sakitə durub baxıram. Çünki mən onu onca bacara bilmirəm. Necə, qardaşınız, bacınız siz tərəfdə deyil, onlar Əlvan tərəfdədir. Hamısı səs tolayır, mənə bax, mənə nələr deyirlər. İndi Əlvan yoxdur evdə, qaçıb arasa gedib, eşidib ki, çəkiliş gələcək. Mənə zəng edir ki, mən deyir, studiyaya zəng elədim, dedim ki, şeydir, o xəstədir. Mən istəyirəm, mən anlaşı uzaq çıxıb, ümid eləyib bura gəlmişəm. İstəyirəm ki, hər şey düz olsun, hər şey... Nə istəyirsiniz? Bütün şübhələr götürülsün. Mən uşaqlarımın hüquqlarını qorumaq istəyirəm. Yaxşı təcavüzə məruz qalmasın, yaxşı olsun, işim olsun. Özüm yaxşı işləyim, uşaqlarımı saxlayım. Mən heç nə istəmirəm. Ancaq ümidim kömək istəyirəm. Əlvandan bir dəfəlik qorumaq istəyirəm. Mənə elədiklərim uşaqlarıma deyil. Xəstəxanadan niyə qaçdın? Yox, xəstəxanadan qaçmadım. Mən niyə? Burana xanım siz bəs kifayət xanım səhər sizin müayinəyə getməliydiniz. Mən düz danışacağam. Xanım istəsə zəng edib danışa da bilərsiniz. Burada mən yalan niyə danışmayım? Bütün millət bax, sən mən yalançı olum. Yox, biz getdiniz. Orada analizat elədi. Getdi analizə çıxartdı bizi. Dedi ki, "Uşaq abetdi. Biz mən sizə eləyə bilməyəcəm. Qalsın 5-ci günü görüşək." 5-ci günə qalsın, hə. Kifayət xanımın yanında mənim bacım mənə zəng vurdu. Dedi ki, "Gəlirəm, yoldayam." Dedi, "Orada burada qalmayacaq, bizdə qal." Bizdə yəni harda Samirə? Mənim bacım şeydə olur, Dərnəgüldə 10-cu koloniyam. Bəli. Onun yoldaşı yoxdur, amma o da mənə çox kömək eləyib. İndi o birisi bacım nəsə deyib, bacılarım deyir ki, sən efirə çıxanda biz də zəng edib efirə qoşulub deyəcəm. Qoy desinlər, mən gətirmişəm. Bacı görmürdü sən çəkdiyin əziyyəti. Necə indi bacı çıxıb deyəcəm? Yox, hamısını gətirmişəm. Telefon var, subuta. Bəs Samirə sənin söyləməyin, bacılarının xəbəri olmaq. Yox, deyir ki, sən bizə çıxıb biabır etsən. Bəs mən niyə mən ölürəm Bəs bu Samirə hara getsin, deyirsiniz ki, efirə çıxmasın, verilişə getməsin, dərdini bir kimsəyə danışmasın, siz də ona kömək edə bilmirsiniz. Bəs bu qadın nə etsin? Nə etməlidir? Kimi yana getməlidir? Bəs sən yaxşı, harada qaldın onda? Oradan çıxdın, bacın da səni qəbul eləmədi. Nə etdin bəs? Qızı var, laf belə olsa nömrəsini də verə bilərəm, danışa da bilərsin. Mən düz danışam, mən onun evində qaldım. Dedi, Samirə, getməsən axıra kimi elə. Göz dedi, o da zəng-zəng dalınca eləyir mənə, mən studiyaya zəng eləmişəm, deyirlər efirə qoşur, nə bilim, nə bacılarım mənə nə səsdən bildir, hamısını gətirmişəm. Samirə, bir əqiqə, sənin bəs bu nə cür məsuliyyətsiz deyilsən, Nurana xanım səni yerləşdirib. Bəs sən fikirləşmirsən ki, Nurana xanım narahat ola bilər? Yox, sənə məsləhət verən əmin qızı, demək ki, sənə ki, sənə aparıb yerləşdirim oraya. Yəni, bu bilirlər, bu çəkibdir. Yenidən səni gətirib? Yox, mən orada xəstəxanada apardı, analizat elədilər mən belə. Sonra avtovağzalar kimdən getdin? Yox, mən dedi ki, Samirə, bacım o dəmdə mənə zəng elədi. Mən dedim ki, mən qalmağa yerim yoxdur, xəstəxanada yerləsiz, qalaram burada. Dedi ki, hə, onlar Samirə. Samirə, niyə dedin ki, qalmağa yerim yoxdur? Axı, biz sənin avtalan qonaq evinə yerləşdirmişdik. Dedim ki, bəlkə olmaz, yenə alınmaz, heç nə olmaz, nə bilim. Nə alınmaz, Samirə? Dedim, bəlkə olmaz, yenə ora getmək olmaz. Nə olmasın ki, əgər sən verilişə müraciət etmişsənsə, veriliş səni hansısa bir yerə yerləşdiribsə, bir ünvanlı yerə, mən yerləşdirdiyim yerin ünvanını buradan da deyirəm. Hələ əziz tamaşaçılarımız, ünvanı söylədim, sonra da bir reklam arası ekspertlərə dedim ki, ünvanı gərək söyləməzdim, birdən həyat yoldaşı gələr gecədə gündüzdə, onu narahat edər. Yadınızdadır, hələ belə də bir qorxu keçdim ki, gərək heç naftalan qonaq evinin adını çəkməzdim ki, bu qızı ora qoymuşuq. Nurəli xanım, mən bir söz deyim sizə. Mən bir söz deyim, bu xanıma psixoloji cəhətdən problemləri var, bu hələ tədavi almalıdır. Nəsə, mən belə hiss edirəm ki, bu xanımda, yox, elə deyil də, bacı, elə deyil. Sizin psixoloji problemləriniz var və siz bir sözü gəh belədir, siz gəh belədir, sizin haqqınızda danışmaq düzgün deyil. Biz nə Əlvan bəyin haqqına gedə bilərik, nə uşaqların haqqına gedə bilərik. Buradan bura siz, necə deyim, müəllimə sizi orada yerləşdirib, siz oradan getmirsiniz və deməmsiniz. Siz oradan deməlidiniz ki, siz hara gedirsiniz. Bax, sizin birinci səhviniz budur. Və mən şəxsən bu məsələyə inanmıram. Sən bilirsən, mən nə vəziyyətə düşdüm, Samirə. Lalə mənə deyəndə ki, Samirə gedib rayondadır. Bəlkə Samirə gedərdi, Vasif müəllim. Yolda Samirən başına bir iş gələrdi. Bunun məsuliyyətini Nuranə xanım və çıxış yolu. Deyəcəkdilər ki, hara yerləşdirmişdilər, harada idi? Yaxşı, bəs niyə İsmailiyə getdin? Niyə İsmailiyə? Evdə gələrdi.
Niyə Qəbələnin Vəndam kəndinə, uşaqların yanına getmədin? Axı, sən artıq efirə çıxmışdın, bu məsələ ictimailəşmişdi, Əlvan sənə day barmağının ucunu da vurmayacaqdı. Əlvan artıq işini bilirdi, çünki Əlvana 5 dəqiqədən biz bizim redaktora zəng edirik. Maraqlıdır ki, Samirə xanım, siz gəlmişsiniz çıxış yolu axtarmağa, sonra da qaçırsınız. Bəs siz nə istəyirsiniz ümumiyyətlə? Çıxış yolu axtarmaqdansa, özünə başqa cür çıxış yolu axtarırsınız. Tamam, sizə bir şey sual. Mən onu deməsəm, bəs sizə köməkli yolunu pul verilib. Samirə xanım, sizə pul verilib. Verilib pul sizə, verilişdən. O pulu götürüb evinizə getməyibdir. Niyə İsmailiyə Mən İsmailin qardaşımın evinə getdim, getmədim. Dedim, qardaşımın evinə getdim. Dedim ki, o, gələrim xəstəxanaya, o, bu xanımdır ki, 5-ci günü gələrsiniz. Orada gələ bilmədim. Mən dedim ki, qalsın. Sonra mədi ki, gəl bura. Mən psixoloqam, mən mütəxəssisəm və bir qadınam. Sizin kimi gün ərzində nə qədər xanım görürük? Bəlkə də bu biraz köbut çıxar. Köbut, yəni belə deyək ki, köbut şəkildə səslənər. Amma mən sizə inanmıram. Yəni, baxın, sizə bir şey deyim. Mən qadın olaraq sizin haqqınızı keçən verilişdə qorudum. Hətta Fatima xanımla bərabər bizim söhbətlərimiz oldu, Vasif bəylə də söhbətimiz oldu. Haradasa sizə qarşı şübhələr var idi. Mən indi amma deyirəm ki, mən amma dedim ki, Fatima xanımın sizə qarşı şübhələri olanda, amma mənim yox idi. Amma mən hal-hazırda, mən Fatima xanımın fikrini dəstəkləyirəm və alqışlayıram. Çünki siz burada qeyri-peşəkar, belə deyək, belə, yaxşı rol oynuyursunuz. İstəyirsiniz, inanın istəyirsiniz. Qadınlarla işləyirəm də. Ona görə mən insan üzünə baxan yəni, elə deyil, birisi necəm, belə deyil də. Samirənin psixoloji problemləri var, mən elə düşürəm. Mən bunu ilk gündən demişəm. İradə xanım, mən bunu ilk gündən demişəm. Bax, birisi, onun bu indidiki sözü, o bir sözü, necə deyim, tanımır o bir sözünü, yəni əvəz eləmir. Onun üçün də Düşünürəm ki, bu xanımı öncə müalicə olunmalıdır. İlk verilişdə, ilk dəfə Samirə xanımı görəndə, Samirə xanım hətta burada oturmuşdu, mən burada oturmuşdum. Yanımda, yadımda deyil, ya Fatima xanımdır, ya da Vasif bəydir. Mən ilk sözüm bu oldu. Dedim, bu xanımın psixoloji problemləri var. O demək deyil, xanım dəlidir və ya psixoloji... Sadəcə yaşadığı şeylər onu psixoloji gətirib çıxardıb. Hansı birimiz yaşasaq, baxın, qadınların əksəriyyətinin psixologumuz dediyi kimi, psixoloji durumunun bu vəziyyətə, Samirənin vəziyyətinə düşməsində birbaşa günahkar kimdir? Kimdir Firdosi müəllim? Həyat yoldaşlarıdır. Deyin, mən kişilərin ağzından istəyirəm bu sözü eşidək. Mən üzr istəyirəm. Yəni, xanım dedi ki, mən o xanıma inanmıram. Onu da indi o bura çıxış yolu üçün gəlib, bir belə də ümitsiz eləmək lazımdır. Bütün günahları o xanımın üstünə yıxmaq lazımdır. Ona hal-hazır ki, duramda bir dəqiqə kömək eləmək lazımdır. Əgər müalicə lazımdırsa, bir dəqiqə özürsən, mən fikrimi çatdırım. Əgər müalicə lazımdırsa, müalicə olunsun, ondan sonra yaxşı olar ki, qarşı tərəfi də dinləyək, görək nədir. Bəzən elə şikayətçilər gəlir ki, olduğu hadisəni olduğu kimi demir. Danışa bilmir. Ekspertlər də burada, məsələn, başqa fikirdə olur. Yəni, yaxşı olardı ki, onun birinci, İradə xanım çox gözəl buyurdu, tədavi olunsun, sağlam, yəni ondan sonra... Onun tədavisini öz boynuma götürmüşdüm. Siz Əlvan bəy, həyat yoldaşını dinləmək istəyirsiniz də, reklamları ayrılırıq. Reklamlardan sonra, Əlvan bəy, mən bilirəm, 100-100 siz bizi hal-hazırda izləyirsiniz. İzləyirsinizsə, onda bizə qoşulun, sizə verəcəyimiz suallar var. Onurqa problemlərinin əyriliyi, skalioz, kifoz, lordoz, boyun ağrıları, bel ağrıları, qabırğan, yastı qabırğa olur, onun müalicəsi, dayaq, hərəkət aparatının müalicəsini eləyə bilirik burada. Bunlar hamısı hərəkətlə müalicə olunurlar bizim aparatlarından burada. Heç bir iynə vurulmadan, cərrahi əməliyyat olmadan bunlarda belə müalicə aparıla bilir. Bu hərəkətlə müalicə alır, onurğada problemlər nə var? Aradan qaldırmaq üçündür. O disk fəqərlərini aralamaq üçündür. Onurğan fəqərlərinin arasındakı disklər aralanır. Deməli, sinirlər yaxşı fəaliyyət göstərir.
gedirlər maz alırlar, bunlar da nə yazırlar? Maz çəkir. Maz ağrını götürür. Amma özü qalır orada da. Səbəbi qalır içində, o da başlayır böyüməyə. Bel əyriliyi olanda, bel tərəfində. Bu hərəkətlərlə biz onu düzəldirik. Yəni ki, burada ölmüş əzələni bərpa olunur. Onurğa əyriliyi bizi gətirir, əlilliyə gətirir. Bir fikir vermirik, o kremlərdən çəkirik, bu bel əyilib. Krem çəkirik, ağrını götürür, amma ged-gedə o əyildikcə o disk protrozi olur. Onurğa fərqərlərinin arasındakı disklar protruziya edilir. Protruziyadan da sonra yırtıq əmələ gəlir. Onurğanı sol tərəfə, sağ tərəfə əyirik. O ya yırtıq var, ya da ki o sıxlığı var, o aralamaq üçündür bu. Gərçəklər bu belə bizdə müalicə alsınlar. Əməliyyatsız, dərmansız müayinə alınsın. Müayinə də pulsuzdur bizdə. Müayinə eləyirlər, sonra da müalicəni keçirlər. Belə, davam edirik əziz tamaşaçılarımız. Verilişimizin baş sponsorlarına dərin təşəkkürümü bildirirəm. Bilirsiniz ki, çıxış yolu verilişinin baş sponsorları Nərgiz Klinikasıdır və İsrail Əhmədov Investment MMC şirkətidir. Nərgiz Klinikasının baş həkimi Məlahət xanımı, tibb elmləri doktoru, bizim çox hörmətli həkimimizi burdan salamlayıram. Və diqqətinizə çatdırmaq istəyirəm ki, sabah Nərgiz Klinikasının həkimləri verilişimizin qonağı olacaqlar. Məlahət xanım da verilişimizdə qonaq olacaq. Çünki dünya üzrə 14 noyabr artıq 2006-cı ildən üzbəri Ümumdünya Diabet günü kimi qeyd olunur. Şəkərli diabetə yoluxma halları bilirsiniz ki, bu artıq bu xəstəlik geniş miqyasda füzət alıb. Azərbaycanda da xeyli sayda bu xəstəlikdən əziyyət çəkənlərimiz var. Bax, əziz tamaşaçılarımız, biz sabah sizi proqramımıza da dəvət edirik. Buyurub gələ bilərsiniz, canlı efirimizdə iştirak edə bilərsiniz. Şəkərli diabetlə bağlı hansı suallarınız varsa, sabah canlı efirdə həkimlərimizə ünvanlayın. Proqrama gələ bilməyənlər canlı efirə telefon zəngləri ilə qoşula bilərlər. Belə, çəkəmər mərkəzi haqqında da danışmaq istəyirəm sizə, əziz tamaşaçılarımız. Bəlkə bu dəfə bizim Qubadan gələn qonağımız, hə? Danışsın, logoped, defektoloq Fidan xanım, əziz tamaşaçılarımız Quba Vigasmet Psixologiya və Nitik İnkişaf Mərkəzinin rəhbəridir. Qubada necə gedir bu işlər? İlk öncə təşəkkür edirəm dəvətinizə görə. Şimal bölgəsində, yəni Qubada ilk dəfə olaraq Vigasmet Psixoloji və Nitik İnkişaf Mərkəzi bizim tərəfdən açılıb və artıq mərkəzimizdə bir çox uşaqların məşğələsi artıq gözəl nəticələr verib. Mərkəzimizdə nitq qüsurlu uşaqlarla və psixoloji problemi olan insanlarla, uşaqlar və insanlarla iş aparırıq. Çox yaxşı. Və xanımın biraz vəziyyətindən olar ki, söz buyurun, fikir buyurun. Verim. Görürdüm, kənardan diqqətlə izləyirdim. İzləyirdim mən. Orada xanımın uşaqlıqdan gələn qorxuları və uşaqlıqdan gələn yalan danışmaq barəsində, yəni yalan sözləri var, istifadələri var və fikrini hər dəfə bir insana başqa bir formada yalan danışdığına görə öz tam istəyini bildirə bilmir. Şəxsiyyət pozuntusu yaranır insanda və biz bu dəqiqə yıxılıb onu bir söz, yəni qaldırmalıyıq biz ayağa, buna görə də günahlandıra bilmərik. Amma o xanım özü də düşünməlidir ki, elə bir addım atmalıdır ki, hal-hazırda onun 4 evladı var, onlar böyüyənə ən azından analarından, yəni dəstək alsınlar, utanmasınlar, valideynlərinə görə onlar ömürlərini məhv eləməsinlər. Təşəkkürümü bildirirəm. Fidan xanım, bax, belə deyim də, siz psixologiya mərkəzinin rəhbərisiniz, düzdür, siz logoped defektoloqsuz, həm də psixoloqsuz. Aha, bizim proqramımıza kim gəlsə, mütləq şəkildə bizim deyək ki, şikayətçilərimizlə bir bağlantısı yaranır və əlindən gələn köməyi əsirgəmir. İndi siz Bakıda deyirsiniz, onsuz da Qubaya gedəcəksiniz. Amma mən çox istəyərdim ki, siz, belə deyim, Samirə xanımın telefon nömrəsini götürəsiniz. Samirə xanım bir dara düşəndə, nəyi necə edim? Bax, o sualı qarşısında qalanda, kimə zəng edim? Fidan xanım onun yadına düşsün. Ki, çünki çox psixoloqlar var ki, dünyanın o başından bu başına telefon vasitəsilə insanları elə yaxşı, hətta intihardan belə insanları qaytarırlar. Və mən
görürəm bayaqdan xanıma hamı təzyiq elədi. Əslində təzyiq deyildi. Hə, sizdən başqa. Təzyiq nəticəsində o insan artıq özünü biraz da gücsüz və çəkindi, yəni sıxıldı. Buna görə biz onunla ünsiyyətə girəndə elə bir rəftar eləməliyik ki, əksinə hətta yalan deyirsə bizə açılsın, fikirlərini bizə desin. Yəni nə sıxıntısı olarsa, təbii ki, əlaqə saxlasın. Təbii ki, təbii ki. Təşəkkürümü bildirirəm. Təşəkkür edirəm və bu arada APN Travel-ə də təşəkkür etmək istəyirəm. Əziz tamaşaçılarımız, video çarxını izləyək hal-hazırda. APN Travel şirkəti olaraq xidmət növlərimizə bunlar aiddir. Ölkə daxili və ölkə xarici turların təşkil olunması, şirkətimizin viza dəstəyi var, səyahət sığortaları var və tibbi turizmin təşkili məhz APN Travel-da həyata keçirilir. Çıxış yolu verilişinin adından müraciət edən hər bir müştərimizə özəl olaraq xüsusi indirimlərimiz olacaq. Biz də bax bu APN Travel-ı seçdik. Çıxış yolu proqramının adından gəlsəz belə, orada sizə də çoxlu-çoxlu indirimlər olacaq. Xanımlar, belə Azərbaycandan kənar yerlərə getmək istəyirsinizsə, haranı seçmək lazımdır? APN Travel-ı. Çünki biz sənətçilər də bax bu gözəl məkanı seçdik. Buyurun, gəlin. Və bilirsiniz ki, hər kəs səbirsizliklə Kürdəmir Logistik Mərkəzin təməl atma mərasimini gözləyir. Saylı günlər qalıb, lap az qalıb əziz tamaşaçılarımız, əziz kürdəmirlilər. O günü sizinlə bərabər yaşayacağıq inşallah. Video çarxımızı izləyək, Lalə xanım, yoxsa keçidimiz var. İsrail Əhmədov Investment MMC-yə məxsus olan Kürdəmir Logistik Mərkəz 36 hektar ərazidə nəzərdə tutulub. Kürdəmir Logistik Mərkəz 3 əsas və 6 köməkçi hissədən ibarətdir. Birinci hissə 10 hektar ərazini əhatə edir. Burada daşımaçılıqla bağlı bütün standartlar nəzərə alınıb. İçərisində 3 ambar, hər biri 15 min kvadrat metr olan qapalı açıq ambarlar və 1 ədəd soyuducu ambar, 2 ədəd yanacaq doldurma məntəqəsi, 2 ədəd avtoyuma və bütün növ maşınlara xidmət mərkəzi planlaşdırılıb. İkinci hissə də eyni ilə 10 hektar ərazini əhatə edir. İçərisində 3 ulduzlu 65 nəfərlik otel, uşaq baxçası, şadlıq evi, açıq qapalı restoran, hətta heyvanat baxçası da planlaşdırılıb. Üçüncü hissə isə 16 hektar ərazini əhatə edir. İçərisində kənd təsərrüfatı malları üçün yarmarka, yaşıl market, istixana və ticarət obyektləri planlaşdırılıb. Kürdəmir rayonu ərazisində yerləşən İsrail Əhmədov Investment MMC-yə məxsus Kürdəmir Logistik Mərkəz tikintisinin başlanma və qurtarma tarixi 2 ilə nəzərdə tutulmuşdur ki, burada çalışan işçilərin sayı tikintinin inşasından asılı olaraq 100-150 nəfər arasında dəyişəcəyi planlaşdırılıb. Kompleksin tam istifadəyə veriləcəyi təqdirdə daimi iş yerlərinin sayı 255 nəfər nəzərdə tutulub. Mövsümü fəsildən asılı olaraq isə iş yerlərinin sayı əlavə olaraq 200 nəfərdən çox artacağı gözlənilir. Bu da öz növbəsində möhtərəm prezident İlham Əliyev cənablarının işsizliyin aradan qaldırılması və iş adamlarına qarşı göstərdiyi daimi diqqət və qayğının bariz nümunəsidir. Də
Davam edirik. Əziz tamaşaçılarımız, bugün bizə yaxın olan bir insanın doğum günüdür. Bilirsiniz ki, təkcə Azərbaycanımızda yox, Azərbaycanın hüdudlarından kənarda yaşayan soydaşlarımız var ki, hər zaman ürəkləri bizimlə döyünür və onların şad gününü biz də ürəkdən təbrik edirik. Və bugün Sərraf müəllimin doğum günüdür. Sərraf Sabiroğlu Kərimov Birləşmiş Dünya Azərbaycanlıları Təşkilatının prezidentidir. Rusiyada yaşayan soydaşımızdır və Tatarstan diasporasının rəhbəridir. Sərraf müəllimin doğum gününü həm Hüquq Müdafiə Bürosunun direktoru Elçin müəllim Quliyev ürəkdən təbrik edir, həm də İsrail Əhmədov Investment MMC şirkətindən şəxsən Vüsal müəllim və İsrail müəllim sizi ürəkdən təbrik edir Sərraf müəllim. Hər zaman Azərbaycanın hüdudlarından uzaqdasınız, qürbətdəsiniz. Yaxşı səsiniz gəlsin, doğum gününüz mübarək olsun. Belə əziz tamaşaçılarımız, biz davam edirik. Əlvan bəy telefonlarını söndürüb. Biraz öncə siz hər biriniz, belə deyim də, Əlvan bəyin tərəfində idiniz. Yoxsa mənə elə gəldi? Hə, tərəf deyildi. Aha. Mən hal-hazırda gördüyüm vəziyyətə uyğun olaraq öz fikrimi ifadə etdim. Sadəcə olaraq bu. Yəni heç Əlvan bəy, telefonlarınızı niyə söndürmüsünüz? Mən bilirəm ki, siz hal-hazırda bizi izləyirsiniz. Siz xanımınızın burada olduğunu bildiyiniz anda, əgər o 4 uşağın anası doğrudan da sizin üçün dəyərli bir varlıq idisə, evinizin xanımı, başınızın tacı idisə, niyə siz həmən dəqiqə bir maşına əyləşib üzü Bakıya gəlmədiniz? Bax, mən bu sualı sizə verirəm, hə? Niyə siz rahat oldunuz? Necə siz başınızı gecə yastığa qoyub tək yatdınız? Fikirləşmədiniz ki, mənim xanımım bu dəqiqə hardadır, hə? Bax, sizə sual verirəm, bu kişi necə rahat ola bilir? Bu 4 uşağın anası bu dəqiqə hardadır? Anlayıram, televiziya ekranı vasitəsilə bildiniz ki, o çıxış yoluna gəlib. Çıxış yoluna gəlibsə, deməli, o himayə olunub artıq. Amma, axı, bu sizin evin xanımıdır. Xanım evdən küsüb gedib bir sosial proqrama. Dərdini gedib millətə danışır. Bir xanım evindən küsülü gedərsə, televiziyaya çıxmamalı. Küsürü gedibsə bir qohumuna əqrəb, ya da sizə əgər artıq televiziyaya çıxıbsa, demək ki, pik nöqtədir. Televiziyaya çıxmamalıdır, onda gəlin biz proqramı bağlayalım. Yox, elə demirəm, Nuranə xanım, çıxıbsa artıq bu pik nöqtədir. Başı artıq bitmiş bir şeydir. Bəs o kişi mənə maraqlıdır, o kişi niyə həyəcanlanmadı? Niyə durub Bakıya gəlmədi? Demək ki, orada ailə münasibətlərində... Nuranə xanım, olar mən bir söz deyim. Əgər Samirə xanımın bacısı, qardaşı ona sahib çıxmırsa, bir sahib çıxıb demir ki, o Əlvan bəyə ki, siz mənim bacımı nəyə döyürsünüz, nəyə dolandırmırsınız? Valideyn yoxdursa, əgər bacı qardaş var, onlar sahib çıxmırsa, əgər biz yad oğluna nə deyə bilərik ki? O yad oğludur üçün bu yaddır. O yad oğluna bu xanım iki oğlan, iki qız övladı bəxş edir. Amma doğmalar bu günə sahib çıxmır, doğmalar. Həyat yoldaşı ilə xəstəxanalardadır ki, mənə bircə dənə övlad bəxş elə. Bu xanım ona 4 dənə sapba sağlam övlad bəxş elə. Oğul atası edib, qız atası edib. Bilirsiniz, Əlvan bəyin qorxusu olmadığı üçün, heç kimdən çəkinmədiyi üçün və bu qadına təzik edib. Və onun bilib ki, onun nə bacısı, nə qardaşı onun tərəfində durmayacaq, ona sahib çıxmayacaq və istədiyini edib. Və bizim də həmişə çətinliyimiz budur ki, bizim qızlarımıza valideynləri, necə edim, sahib çıxmırlar, səni ərə vermişim, mən keçən verilişdə dedim və sənin ölün çıxacaq o evdən. Axı, nə üçün? Bugün biz qız böyüdüb saxlamadıq ki, hansı bir başqa bir adamın evindən bizim uşaqlarımızın cənazəsi çıxsın. Əlvanın dayısı zəng edib, Layla xanım. Əlvanın da adı nədir Əlvanın dayısının? Mahir bəy, reklamlara ayrılırıq, reklamlardan həmən sonra sizinlə danışacağım. Çox yaxşı oldu ki, Əlvan bəyin ailəsindən bir nəfər bizlə əlaqə saxladı. Paytaxtın ən elit, ən prestijli məkanı Rumya Otel və Restoran. Sizin mühtəşəm tədbirlərinizin, ziyafət gecələrinizin, açılış və təqdimat mərasimlərinizin keçiriləcəyi ən dəbdəbəli ünvan. Rumya Otel və Restoran növbəti mühtəşəm tədbirini noyabrın 18-də həyata keçirəcək. Belə ki, 27 ildir Almaniyada yaşayan Alman-Azərbaycan Dostluq Cəmiyyətinin sədri Naibə Hacıyevanın uzun illərdir dostluq etdiyi Elçin Quliyevlə bərabər ANT Production-a sifariş etdiyi Gəzdim Azərbaycanı sənədli etnografik filminin təqdimat mərasimi məhz Rumya Otel və Restoranın mühtəşəm zalında həyata keçiriləcək.
Davam edirik, əziz tamaşaçılarımız. Qeyd etdim ki, sabah proqramımızın qonaqları Nərgiz Klinikasının həkimləri olacaq. Tibb elmləri doktoru Məlahət xanım özü də iştirak edəcək. Sabah Ümumdünya Diabet günü kimi qeyd olunur, noyabrın 14-ü. Siz də əziz tamaşaçılarımız, əgər aranızda şəkərli diabetə yoluxmuş xəstələrimiz varsa, suallarınızla bərabər sabah canlı efirimizə gələ bilərsiniz. 6-nın yarısında bilirsiniz ki, proqramımız başlayır canlı olaraq. Buyurun, gəlin həkimlərimizə elə buradaca suallarınızı ünvanlayın. Gələ bilməyən tamaşaçılarımız sabah proqram boyunca 497-24-71 nömrəli telefona zəng edib canlı-canlı suallarını ünvanlaya bilərlər. Və elə Nərgiz Klinikasında plazma terapiya, azona terapiya, bax belə bir kabinet var ki, şəkərli xəstələrə çox yaxından kömək olur. Bizim bir sujetimiz var, gəlin izləyək. El arasında desək, plazmaparez qanın ikinci adı qanın yuyulmasıdır və azonlaşdırılması, qanın azonlaşdırılması prosesi baş verir. Plazmaparez demək olar ki, bütün xəstəliklərdə istifadə olunur. Çox gözəl proseduradır, həm dərman müalicəsinə kömək kimi, həm orqanizmin dərmanlara həssaslığını artıran bir vasitədir. Yəni ki, bu plazmaparezi eləyəndən sonra, qanda təmizlənmə gedəndən sonra hər hansı bir müalicə apardıqda xəstədə effekti elə bir iki dəfə artır. Ürək qan damar xəstəliklərində, şəkərli diabet xəstəliklərində, qanın laxtalanması artır. Orqanizmdə qan laxtalanması artanda, hamiləliklərdə, infeksiyalarda, bir çox infeksiyalarda, iltihabi proseslərdə, qanda artıq xolesterin olanda, lipidlər olanda, trigliseridlər olanda çox müvəffəqiyyətlə istifadə olunur plazmaparez. Və verilişimizin baş sponsoru olan İsrail Əhmədov Investment MMC şirkətinin hazırlaşdığı, təməl atma mərasiminə hazırlaşdığı Kürdəmir Logistik Mərkəz haqqında da yenə məlumat vermək istəyirəm sizə. Əziz Kürdəmirlilər, bilirsiniz ki, bu logistik mərkəz Kürdəmir rayonundan 7 kilometr aralı məsafədə yerləşən Kərrar Dəmir yolu dayanacağının yaxınlığında tikiləcək, burada planlaşdırılıb. Kərrar Dəmir yolu stansiyası ilə birbaşa Kürdəmir Logistik Mərkəzi birləşdirən yeni bir dəmir yol xətti də çəkiləcək ki, bax bu yeni dəmir yol xətti vasitəsilə yük daşımada işlər daha da rahat olacaq, daha da asan olacaq. Logistik mərkəzdə böyük bir ərazidə 1000 yük maşınının eyni anda dayanması, yəni imkan verən böyük bir dayanacaq tikiləcək. 4 mərtəbəli, 3 ulduzlu, gözəl bir otel istifadəyə veriləcək ki, logistik mərkəzə gələn gedən bütün qonaqlar bu deyək ki, oteldə qalıb istirahət edə biləcəklər. Hal-hazırda ekranlarımızda bax biz professor müəllim heyətini görürük. Bu insanlar Odlar Yurdu Universitetinin müəllimləridir və hal-hazırda Kürdəmir Logistik Mərkəzin layihəsi üzərində çalışırlar. Bu layihə üzərində elmi araşdırmaların aparılması Lüftüzadənin qeyri-səlis nəzəriyyəsi əsasında modelləşdirilib. Bütün bu işləri gördüklərinə görə, əmək sərf etdiklərinə görə Odlar Yurdu Universitetinin bütün müəllim və professor heyətinə İsrail Əhmədov Investment MMC şirkətinin rəhbərliyi dərin təşəkkürünü bildirir. Biz də səbirsizliklə Kürdəmir Logistik Mərkəzin təməl atma mərasimini gözləyirik. Minnətdarlığımı bildirirəm və salamlarımızı yetiririk. Əziz tamaşaçılarımız, mən istəyirəm ki, Esmirə xanım məlumat versin bizə. Esmirə xanım, çoxlu sayda bizə zənglər var məhz sizin üçün. Çünki ailələr var ki, autizm xəstəliyindən əziyyət çəkən uşaqları var. Samirənin durumunda olan saysız, hesabsız, təkcə xanımlar yox, kişilər də var. Və onlar sözsüz ki, sizə müraciət etmək istəyirlər. Təşəkkür edirəm Nuranə xanım. Bunu qeyd etmək istəyirəm ki, 14 noyabr Dünya Loqopedlər günüdür. Sabah bizim mənlə belə deyək də, kolleq olan bütün loqopedlərin bayramıdır. Mən öz adımdan buradan bütün kolleqalarımı, kollega dostlarımı təbrik edirəm, bayramlarını təbrik edirəm. Və bununla əlaqədar olaraq mən Kəkəmər və Qüsursuz Nit Korreksiya Mərkəzlərinin ikisinin də rəhbəri olduğum üçün Türkiyədən tanınmış mütəxəssis Ali Aktekini Azərbaycana dəvət etmişəm, kəkələmə uzmanına. Ayın 13-dən, yəni bugündən 18-nə qədər mərkəzimizdə qəbullar pulsuz olacaq. Nə gözəl. Bəli, Loqopedlər günü ilə bağlı olaraq mərkəzlərin hər ikisində də qəbullar pulsuz olacaq. Buyurub valideynlər övladları ilə bağlı hər hansı bir narahatçılıqları varsa, göstərilən bölgələrdən, yəni 55-də
50-si də var bu nömrələrin. İkisindən də əlaqə saxlayıb, qeydiyyatdan keçib, övladlarını təmənnasız olaraq qəbullara yazdıra bilərlər. Və bunu da bildirmək istəyirəm ki, qüsursuz nit korreksiya mərkəzində autizm, distaliya, afaziya, alaliya və belə deyək, serebra iflic uşaqlar üçün xüsusi proqramlar tərtib olunub və ilk olaraq duyu bütünləmə proqramı, yəni uşaqlarda xüsusi bir proqramdır, duyu bütünləmə proqramı ilki müəllim tərəfindən tətbiq olunur. Artıq ilki müəllimi mərkəzimizə dəvət edilmişik, Türkiyədə oxumuş, belə deyək də, professional bir mütəxəssisdir və autizm uşaqlar üçün də xüsusi ABA və Sunrise proqramı tətbiq olunur və bu proqram sayəsində bu problemləri belə deyək 70-80% arxada qoyuruq. Təşəkkürümü bildirirəm. Valideynlər də Kəkəmər mərkəzinə müraciət etsinlər. Bizim video çarxımız gəlir. Hüquq müdafiə bürosuna aid olan video çarxdır. Hüquqları pozulan və hüquqlarını yenidən bərpa etmək istəyən vətəndaşlar, artıq sizin ümid ünvanınız var. Hüquq Müdafiə Bürosu. Bütün hüquqi problemlərinizi bu ünvanda həll edə bilərsiniz. Hüquqi müstəvidə yaranmış bütün ziddiyyətli problemləri Hüquq Müdafiə Bürosunun peşəkar vəkil və hüquqşünasları həll edə bilər. Sizin müraciətlər tam məxfi saxlanılacaq. Operativliyi qorumaq üçün ən qısa zamanda bütün sənədləriniz, hətta arxiv sənədləriniz belə toplanılacaq. Ən əsası sizin cibinizə uyğun olaraq Hüquq Müdafiə Bürosu xidmət haqqını minimum həddə çatdırıb. Siz problemlərinizin hüquqi həllini ən qısa zamanda vaxtınıza qənaət edərək tapacaqsınız. Düşdüyünüz çətin məsələlərdə, məsələn, mülki işlərdə, cinayət işlərində, inzibati məsələlərdə, həmçinin iqtisadi mübahisələrdə qanun çərçivəsində Hüquq Müdafiə Bürosunda bütün bu məsələlər həll olunacaq. Sizin hüquqi işlərinizi peşəkar, vəkil və hüquqşünaslar həll edəcəklər. Davam edirik əziz tamaşaçılarımız. Firdosi müəllim, sizin Samirə xanımın həyat yoldaşı Əlvan bəyə deyəcəyiniz sözlər var idi. Buyurun, eşidirik sizi. Baxır. 4 uşaq anasıdır. Yəni, o uşaqlar anasız qalmasın. Ona görə də ailəni bir araya gətirmək lazımdır ki, yəni, heç olmasa analar, o uşaqlar o ana sevgisindən məhrum olmasın. Firdosi müəllim, ortada bilirsiniz problem nədir? Ortadakı problem sərxoşluqdur, alkoqalizmdir. Ortadakı problem budur. Baxın, Samirə ilə də reklam arası biz danışanda, Samirə Əlvandan belə deyim də şikayətçidir nəyə görə? Tək deyir, bir də içməsin. İçməyəndə deyir, olur başqa adam. Nuranə xanım, siz ötən verilişlərdən birində mən baxırdım, izləyirdim sizi. Dediniz ki, ata, ana zəng eləyib öz qızına maraqlanmalıdır ki, qızım hardadır, nə yeyir, nə içir. Sahiblənməlidir, bəli. Yəni, sizin atanız, ananız varmı? Əvəzində 6 bacısı var, 2 qardaşı. Hər halda bacı, qardaş zəng eləməlidir, öz bacısı ilə maraqlanmalıdır. Firdosi müəllim zəng eləyiblər. Alo deyək, alo. Alo. Xahiş olunur. Mahir bəy, bir də zəng edin zəhmət olmasa. Bu zəng edən Əlvanın dayısıdır. Mənə çox maraqlıdır ki, Əlvanın dayısı nə deyəcək? Yəni, bilirsiniz məsələ nədir, Vasif müəllim? İndi biz sizə sual verəndə hər zaman siz hüquqi tərəfdən danışırsınız. Amma mən istəyərdim ki, bu ailənin o hüquqi müstəviyə aparıb çıxartmayaq biz. Hüquqa qədərki dönəmində həll edə bilək. Bu ailənin bir problemi içki məsələsidir. Biz... Alo. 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 Mahir bəy, salam. Axşamınız xeyir. Axşamınız xeyir. Siz Əlvanın dayısısınız. Mən bütün müəssiflərdən üzr istəyirəm. Mahir bəy. O Samirə ora gəlir. O Samirənin öyü də var. Evi də var. Eşiyi də var. Aha. Mən xaric edirəm. Onu bir dənə seçiriz, seçin. Onun qaynası harada yatır. Onun uşaqları harada qalır. Bu iki həftədən uşaqları nə yiyir, nə içir, bu anadır, bu işlə niyə maraqlanmır? Baş edib oturub orada bacım. Bəli. Deyirsiniz ki, belədir. Burada da bizi biabır edir. Bibisi qalırdı öyündə, əzanın qalıb gətirirdi.
Yiyirdi, içirdi. Kim alır erzağı? Mahir Bey. Pul isterdi. Bir de kiraya pul olur. Mahir Bey, erzağı kim alır deyve? Ben ailem bir defa ürek hastasından bir defa resimukansı yaparmayacağım. Bir defa toksibaşı var, bir defa da beş nömrali kardoloji. Ben onun iğne dermanından bir tane alıp yaşatırım. O orada gelip dağılışıp bibim bela, flaket bela, kaşmaket bela. Kişi arvadı döyerdi. Kişi arvadı okşayacak. Ne diye? Kişi arvadı döyebilir. Bir dakika Mahir Bey, bir dakika. Kişi arvadı döyebilmez. Ne diye kişi arvadı döyerdi? Arvadı alıp getirirsiniz ki beyim onu döyesiniz. Niye döymelidir? 4-5 yana kaçmayın bu adam. Mahir Bey. Mecbur eləmişsiniz ki kaçıqda. Mahir Bey, Mahir Bey. Siz çok xahiş edirəm, çok xahiş edirəm. Gəlin belə edək. Efir etik qaydalarına əməl edərək, riayət edərək. Mən suallar verim, amma yenə də deyirəm, bir böyüksüz, böyük olaraq sizdən xahiş edirəm. Samirə xanımın ünvanına təhqir edici ifadələr işlətməyəcəksiniz. Söz verirsiniz mənə? Söz verirsiniz. Samirə xanımın ünvanına danışmıram da, indi Samirə xanım orada deyir ki, gəl yoxlasın, çəkil, çapasın, görbun qayınlasadə yaxın. Mahir Bey, mən sizə sual... Mahir Bey, mən sizə sual verim. Mən bilmirəm, siz kimin tərəfindən danışırsınız. Bu Samirə xanım deyirsiniz ki, evindən qaçıb gedir. Bunu sizin bacınız oğlu Əlvan döyür, öldürür ki, bu qaçıb gedir də. Ölümün əlindən qaçıb gedir də. Sizi döysələr, siz qaçmazsınız bayra. Oturarsınız ki, məni döyük. Hə? Deyən daha yaxşı da deyən. Kimdir o? Yanınızdakı kimdir? Mən eşittim, bunu mən bildim. Yaxşı, bu Samirə xanım, bu 8 ildə niyə qaçıb, indi qaçıb oraya gəlir. Ben maraqlı mənə udur. Bəs, ay, Mahir Bey, birincisi bu 8 ildə çıxış yolu verilişi yox idi. Olsaydı qaçıb oraya gələrdi. İndi açılıb, indi qaçıb gəlirdi. Yox, indi olub, indi gəlir. Hara getsin, hara getsin, Mahir Bey, ne etsin? Böyü var axı, bu adam ne var, dik öyüm yoxdur. Bir dəqiqə, dayı olaraq... Əksin bezərsin gitsin, mən də əksin bezərcim ilə. Yox, bir dəqiqə, dayısı olaraq nə vaxt o ailəyə kömək eləməyə çalışmışsınız? Onlar hiç gidip gelmirlər. Samirə xanım gözlərinə sığ deyə bilməyəcəyəm. Mən onu nəfəs edirəm ki, gəl onu oturur. Maddi heç nə eləmir. Heç nə eləmir. Maddi heç nə ehtiyacınız yoxdur. Maddi heç nə istəmirlər sizdən. Sadəcə olar, nə vaxt gedib Əlvan bəyə demirsən ki, ay bala, ay oğul, bunu eləmə. İçmə, ailəvə sahib dur. Bunu demirsinizsə, deməmisinizsə, sizin ixtiyarınız yoxdur indi gəlib Samirə xanıma nəsə deməyə. Bacım, bir dəqiqə deyim, bir dəqiqə üzr istəyirəm. Əlvan bəy mənim ürəyimə xəstəm yana gəlir. Bax, Samirənə. Hə? Mənə deyir ki, dayıyəm də, mənə deyir ki, tutub qolunə səhət çürüyərim, öz öyümdə. Samirənə gəlmişdi. Mən də ikisində qoydum, çatdım öyüdən. Əlvan bəyə mən deyim, nə deyim, Əlvan bəy bəydi öyrədə, bu alkaşdır. Təsdiqləyirsiniz də Əlvan bəyə alkaşdır. Təsdiqləyirsiniz də bacınız oğlu sərxoş. Alkaşdır, özünüz dediniz ki, alkaşdır. Bəs indi bu xanımın bura gəlməyində niyə qımıyırsınız? Deyirsiniz, bacım oğlu onu döyür də, söyür də, nə bilim, indicə dediniz ki, sürüyür. Bu nə etsin? Bir dinə söz deyə bilərəm. Söz deyə bilərəm. Yanında qalan. Niyə mən pis deyiləmişəm onlara qarşı? Mən nə pis deyimi görmüsən? Ayda, çox sağ ol. Valla, Allah səndən razı olsun. Sağ ol. Oba, bibi də oradadır. Soruşdur, mən pis deyimi görürüm. Ay dayı, Mahir dayı, indi mən bir böyüksüz, siz böyüksüz də, düzdür. Biz də böyük olaraq sizə qoyduğum hörməti edirik. Bir dəqiqə sakit ol. Mən sizə qoyduğum hörməti qardaşın, bacının oğlu sizə qoymur. Sakit ol, qızım, dayan görüm. Bir dəqiqə olar. Siz deyirsiniz ki, 8 ildə dözüb oturubdur. 8 ildə siz axsaqqal kimi bir ailə iclası keçirdib, bir bu problemə həll yol axtarmısınızmı? İndi günahlandırırsınız bu xanımı. Mahir dayı. Bəli. Necə edək indi? Bax, sizli, bizli bu Əlvanı, bu sərxoşluğu girdabından ala bilərik mi? Anam, gör nə deyirəm. De. Gör nə deyirəm. Mən bir dənə xaşım odur ki, o Samirə ora gəlib, Samirə orada dedi ki, öyüm yoxdur, eşiyim yoxdur. Eşiyim yoxdur deməyib. Ev demir. Bir də mən eşitmişəm də, birinci verilişdə mən eşitmişəm bu anamda. O Samirəyə inanmıyım, onun hamısı böhtandı, yalandı. Ay dayı. Mən xaric edəyəm, gəlin, veriliş çəkün,
Yoxluyum, baxın, onda ay doğru. Mahir dayı, Mahir dayı, laf Samirənin 5 mərtəbəli imarəti olsun. O imarətin ki 5-ci mərtəbəsindən bu həyat yoldaşı onu döyə-döyə 1-ci mərtəbəyə gətirib çıxaracaq. O imarəti neynir? Bəs həyat yoldaşı sənə quzu kəsin. Bəs həyat yoldaşı arva döydə ki, yalan deyir. Nuranə xanım, bir dəqiqə xahiş edirəm. Ay, indi bibisi ilə danış. Mahir dayı. Bibisi ilə? Alo. Bəli, alo. Aha, Firdosi məm, siz sözünüzü deyin, bibi ilə danışaq. Bu Mahir dayı köməklik eləyə bilərmi? İndi bax sizdi, bizdi, bir araya gələk. Bu xanım qayıtsın ev özündə, eşiyində otursun. Uşaqların üstündə bir ana kimi dursun. Bəli. Bəli. Bibi deyə danışan. Mahir dayı köməklik eləyir. Bura bax. Bir axsaqqal kimi siz. Mahir dayı köməklik eləyir. Gəlsin otursun uşaqların yanında. Başa salın, mən deyən hərəkətlə qoşturub dursun, əlvan ona qatiyyəndə çıplar vura bilməz. Mahir dayı, biz sizin yanınıza gəlsək, əlvanı da siz çağırıb bu içkiyə bir dəfəni yox dedizdirə biləcəksinizmi? Sən gəl, çəkiliş çək. Mən onu orada başa salacağım, əlvan bəyi yanınızda. İçməyəcək dayı. Bəli, əgər sizin yanınızda ki, qoyun bəyin eləsə, mən onu başa salacağım. Mən xoş eləyirəm ki, bunları bir dəfə bir yön üstə qoyun, əlvanla dostun ocaqların yanında. Allah sizdən razı olsun. Bir azdan, Allah sizdən razı olsun. Yaxşı, Mahir dayı sizin yanınıza gələcək, buyurun. Siz Nuranə xanım, bu ailəyə bir böyük lazımdır. Böyük lazım, onu da Mahir dayı eləyəcək. Burada başqa bir şey lazımdır. Firdosi müəllim düz deyir, bu ailəyə bir böyük lazımdır. O böyüklüyü də siz edəcəksiniz inşallah. Mən buna inanıram. Əlvan zəng edib bizə, Lalə. Alo. Sən, Samirə, sənin üçün heç nə demədi o. Alo. Deyir ki, yəni gedə otura bilər. Əlvan, sizsiz? Bəli, bəli. Salam. Xanım, siz səsiniz gəlmir, səsiniz zəif. Mənim səsim gəlmir, mən sizi amma eşidirəm. Yoxdan, yox. O dəfə də deyil. Siz mənə eşidirsiniz, mən sizi eşidirəm. Hə, yaxşı, eşidirsiniz məni, bax, məni göstərin. Məni görürsünüz hal-hazırda, televizora baxırsınız. Görürəm, bəli, bəli. Görürsünüz. Danışın. Amma Lalə, sən danışa bilirsən də Əlvan bəylə. De ki, Samirə xanımın ünvanına qəti şəkildə, qəti şəkildə. Sadəcə olaraq mənim sözlərimi o eşitmir. Əlvan bəyə de ki, Mahir dayısı da söylədi ki, mən bir böyüklük edirəm, bu içki düşkünü olmaqdan əl çəksin və biz bu ailəni barışdıraq. Eşidirik sizi. Texniki problemlər var, mənim səsimi eşitmir. Hal-hazırda əziz tamaşaçılarımız, bizim redaktorumuz Lalə xanım Əlvan bəyə söyləsin mənim dediklərimi. Ki bu deyən birincisi, yəni deyil, deyil. Yəni özünüz indi eşitirsiniz, tamam. Yəni hər bir şeyi gözləmək lazım, etika, yəni hər bir şeyi gözləyirik, biz də insanıq. Bizim yeri gələnə Alo. Qəbrədə, yəni hər bir şəraitimiz var. Əlvan bəy, məni eşidirsiniz indi? Eşidirəm, canım, eşidirəm. Eşidirsiniz, eşidirsiniz? Bəli. Lap yaxşı, hə, buyurun. Amma səsi zəif gəlir, amma halbuki mən bir dənə istədiyim sizdən odur ki... Hə. Yəni, mən sizə xahiş edirəm. Buyurun. Artıq tərəzədə, yəni ona etirə gəlsən kim nədir, kim nədir yol göstərəbdi, bunu bilmirəm. Aha. Yəni, halbuki qalmayı evi də var, eşiyi də var. Araq düşündə deyir, yəni. Şuralar gətirib, ekspertlərimiz var, aparıb, hər bir şeydən çətə bilərəm. Əlvan bəy, sizin həyat yoldaşınız, sizin evinizdən, eşiyinizdən bizə heç nə deməyib, bir kəlmə də sadəcə olaraq, siz sərxoş olursunuz, onu döyürsünüz, söyürsünüz, təqqir edirsiniz. Bu qarın... Ay xanım, başqa dönəm, bax, etirdədir, gəlib tutub oraq. Mən döymüşəm, aparım da ekspertə, ekspertləriniz var, döyürsünüz, aparım, yoxladım. Başqa dönəm, mən uçaq döyürəm ki. Döyürsünüz onu. Xeyr, ay xanım, xeyr. İçki içirsiniz. Söylemişəm də ekspertləriniz var. Aparın, aparın ekspertdən çıxardım da onu. Əlvan bəy, siz içki içirsiniz. Bəli. Hər gün içirsiniz. Xeyr, xeyr. Həftədə neçə dəfə içirsiniz? Basma mikrofonu dəyiş. Siz səsinizi mən zəhərək istəyirəm. Basma mikrofonu dəyiş. Həftədə neçə dəfə içirsiniz? Ay məllim, ola bilər ki, həftədə bir dəfə, iki dəfə. Yaxşı, içəndə nə qədər içirsiniz? 100 qram 150 qram.
Necə? 100 gram 150 qram. Siz əməlli başlı gözəl insansınız da. Sizlər nə demək olar da? Həftədə falan siz. Bəs Samirə xanım deyir ki, onu döyürsünüz. Siz döymürsünüz də, içki də içmirsiniz. Bəs bu qədər sözü Samirə xanım burada deyir. Ay, mən deyirəm, mən demirəm, içmirəm. Mən efirdə deyirəm ki, milyon insanlar baxır da bizə. Mən içirəm, mən demirəm ki, içmirəm. Yo, amma sizin dayınız dedi ki, amma sizin dayınız dedi ki, səhv etmirəmsən, Nurhan xanım dayısı dedi. Amma sizin dayınız dedi ki, siz çox içirsiniz. Hətta elə söz dedi, o sözü mən dilimə gətirə bilmirəm, amma dedi çox içirsiniz. Elədimi? Ay məndən, başıma dönüm, gələrsiniz, seçim çağırarsınız. Mənim başıma dönmək lazım deyil, qardaş. Amma mən icazə vermədim ki, nəyə görə? Əlvan bəy, diqqətlə qulaq asın. Bəli. Mənim başıma dönmək lazım deyil. Başına dönəsi adam varsa, o da Samirə xanımdır. Mənim başıma nəyə dönürsünüz? Yəni, sadəcə olaraq, siz içki içirsiniz, 4 dənə uşaq vardı, axı bu biabırçılıqdır. 4 dənə uşağın taliyyə ilə oynursunuz. Siz nəfsinizin qurbanı olursunuz. Yox, mən başa düşürəm, sizə içkini biz qadağan edə bilmərik. Belə bir hüququmuz yoxdur. İkincisi də, biz sizə içkini dayan deyək, siz də onu söz verib dayandırasınız. O içkinin biraz xüsusiyyətləri var. Düz, mən içmirəm, ancaq bilirəm, eşitdiyim qədər. Elə də mümkün deyil. Amma ən azından məsuliyyəti hiss edib onu azalda bilərsiniz və inşallah da ümumiyyətlə yox edə bilərsiniz. Sonra bu ailəyə sahib dura bilərsiniz. 4 dənə uşaq var. Siz bilirsiniz, o 4 dənə uşaq 4 dənə dünya deməkdir. Siz 4 dənə dünyanın, hətta yoldaşınızla birlikdə 5 dünya ilə oynayırsınız siz. Hətta qız uşaqları, hətta evdə qız uşaqları böyüyür. Orada qız uşaqları var. Gələcək olan gələcəkləri var. Əlvan bəy, qulaq asın. Sizin dayınız da, sizin haqqınızda lazımi fikirləri söylədi. Yəni, söhbət müsbət yox ha, mənfi fikirləri söylədi. Başa düşürsünüz, siz bundan qabaq dayınıza qulaq astınız. Yəni, o nələr dedi sizin haqqınızda. Bilirsiniz, bu ayıbdır. Başa düşürsünüzmü? Bunun məsuliyyətini hiss edin. Bu ayıbdır. Bu dində də qadağandır, dünyada da qadağandır. Bilirsiniz, yoldaşınızla evlənmişsiniz. Siz evlənəndə nə fikirləşdiniz ki, evlənmək nə üçündür ümumiyyətlə? Nə üçün evləndiniz? Bəlkə maraqlıdır. 4 dənə uşaq dünyaya gətirir. Nətər məntiqsiz, anlaqsız, anlamsız bunu dünyaya gətirə bildiniz? Mənim, sizə bir şey xahiş edin daha. Bak, öyrünsə daha. Bak, həftə 8 mən 9 bu evdə oturmur daha. Oturmur, hara gedir? Bu kimin evinə gedir? Yox, bu kimin evinə gedir? Hara gedir? Mən maraqlanmalıyam. Bu çıxıb deyir. Ay müəllim, çıxıb deyir. İndi... Sən necə kişi 80 arvadın evdə oturmur? Deyir, mən maraqlanmam. Bəs kim maraqlansın? Sən necə kişi... Məni zəif sənsən də. Sən necə kişi 80 arvadın səndən cazaz durur çıxır gedir harası? Fatıma xanım, döyülür qaçır bu evdə. Nurana xanım, bir də Nurana xanım. Əlvan bəy, siz hardasınız? Hardasınız siz? Mən sənin özünüz sözünüz yoxdur. Əlvan bəy, siz hardasınız? Mən Qəbələdə. Hardasınız? Qəbələdə evimdə. Yox, ev hardadır. Hardasınız? Hardasınız? Evdə deyil. İndi Qəbələdəsiniz? Oğuzdayam. Oğuzdasınız? Oğuzdam. Bəs uşaqları qoyub siz də Oğuza getmisiniz. Bu 4 uşaq indi kimin himayəsindədir? Ay xanım, onu... Hə? Ananı döymüsünüz, ana başını götürüb evdən qaçıb. Siz hara qaçmısınız bəs? Siz niyə Oğuz'a getmişsiniz? Oğuz'da ne inirsiniz? Xanımız buradadır. Ay xanım, mən qaçmam ki, mənim nömrələrimə də zəng çatmır. Amma halbuki orada ifadə edirsiniz ki, sizə zəng çatmır. Hansı nömrəmə zəng çatmır? Sizin nömrənizə zəng çatmırdı da, indi zəng etsin sizə. Ayvan bəy, bir sürü. Yox, mənə maraqlıdır ki, siz 4 uşağı qoyub hara getmişsiniz. 465-65 olsun. Telefonunuzu bütün Azərbaycana deməyə lazım deyil. Mən sizə deyirəm ki, bax, mən sizə sual verirəm. Deyirəm, xanım döyülüb, söylüb, evdən qaçıb Bakıya, düzdür? Oradan da bilmirəm İsmailiyyə hara. Evdə qalıb 4 uşaq. Siz bu uşaqları himayə etmək əvəzinə Oğuz'a siz niyə çıxıb getmişsiniz? Və bu hal-hazırda o 4 uşaq kimin yanındadır? Bunlara kim baxmalıdır? Sual verirəm də sizə. Deyirəm ki, 4 uşaq indi haradadır? 4 uşaq evində, harada olan? Öz başına özlərinə baxırlar. Bəlkə axşam qaz açıq qaldı, su açıq qaldı. Baxır ki, gedir. Anası baxır. Ana baxır, qaynanan baxır. Nə yaxşıdır, sən bir yana getmisən, yoldaşın bir yana gedib, 4 dənə uşağı atmışsınız bir dənə yaxşı qadının üstünə. Əlvan bəy. Ay xanım, indi bax, özünüz, bax, indi özünüz fikirləşin. Anlayıram mən, çox gözəl anlayıram. 4 dənə uşağı axırda deyəcəksiniz ki, dövlət gəlsin, himayə dursun. Valideynlər nə yaxşıdır? Yox, Allah eləməsin. Hərə bir tərəfə çıxıb gedin. Ay xanım, eşidirsiniz. Eşidirəm. Mənə baş üzə dönün, mənə milyon insanlar baxır da bizə. Mənə 4 uşağımı heç kimə verən deyil ya.
Ona görə ki, bu uşaqların əziyyəti mən deyim. O zaman siz içkini tərk etməlisiniz, ailənizə sahib çıxmalısınız. İçkiyə yox deməlisiniz. Ana xanım, başıma dönüm, mən içkini də tərk edərəm də. Ailəmə sadiqdə duram, amma ailə mənim sözümə baxmır axı. Baxacaq. Sən içkini tərk et, o sənin sözünə baxacaq. Əlvan bəy, Əlvan bəy. Bəli. Siz bu xanımı sevirsiniz? Sevirdim daha yox. Yox, siz necə? Sevirdim dayı. Sevirdim dayı. Amma yadda saxlayın ki, bu xanım sizi sevir ha. Bu xanım bilər, öz Allah bilər, özü bilər. Yəni bu xanımı bu xanım sizi sevir. Başa düşürsünüzmü? Bu işi ancaq sevgi əldə edə bilər, mən elə düşünürəm. Əlvan bəy, biz xanımı da götürüb sizin yanınıza gəlirik. Mahir dayını da götürürük. Uşaqlarla bərabər sizin evdə xanım bir çay dəmləyir, bizim ekspertlərimiz içir. Siz də orada bizə söz verirsiniz ki, içkiyə yox. Mən onu istəmirəm. Niyə? Mən onu istəmirəm. İstəmirsiniz? Gəlməsin, Samir evə gəlməsin. Mən demirəm gəlməsin. Gəlsin uşaqlarını götürsün, uşaq istəmir. Yox, bizi qonaq istəmirsiniz. Üzr istəyirəm, anam, bacın. Üzr istəyirəm sizə. Hamının uşağı var, evladı var. Anası, ana balasını atırıb gedər. 5 yaşlı uşağı, hələ 5 yaşlı. Hələ bu yaşına satıb, bizdə dəfə qucağını almıyor bu ana. Siz onu elə həbs çağırmadınız uşağı. Siz onu elə həddə çatdırmışsınız ki, o həddə uşaqlarını qoyub çıxıb. Günah sizdədir ki, siz içmisiniz, ona döymüşsünüz və baxmamışsınız. Günah sizdədir, qardaşım, mən günahı sizdə görürəm. Ay xanım, baş üzə dönün. Günahsız hərəkət eləməyək. Hər şey göz qabağında olan şeylərdə seçiriz var. Gəlin, seçək. Bax, hamısını araşdırın, nə olar? Yaxşı, araşdıracaq. Oldu, təşəkkür edirəm zənginizə görə. Araşdıracaq bu məsələni və Samirə hələlik ki, bizimlə qalacaq burada. Çıxış yolu onu himayə edəcək bu məsələ araşdırılana qədər. Lalə xan, bizim nə qədər vaxtımız var? Buyurun, bizim video çəklərimizi izləyək. The club isn't the best place to find the lovers, so the bar is where I go. Me and my friends sat at the table doing shots, tripping fast and then we talk slow. And you come over and start up a conversation with just me, and trust me, I'll give it a chance. Now take my hand, stop and the man on the jukebox, and then we start to dance. And now I'm singing like, girl, you know I want your love. Your love was handmade for somebody like me. Come on now, follow my lead. I may be crazy, don't mind me. Say, boy, let's not talk too much. Grab on my waist and put that body on me. Come on now, follow my lead. Come on now, follow my lead. I'm in love with the shape of you. We push and pull like a magnet do. Although my heart is falling too, I'm in love with your body. Last night you were in my room. Gecələrinizi ailə üzvlərinizlə bərabər məhz Oasis Əyləncə Mərkəzində keçirdin və əziz xanımlarımız, həyat yoldaşınızla, övladlarınızla bərabər Oasisə gözəl bir axşam keçirtməyə gedəndə sözsüz ki, özünüzə bir çəki düzən verməlisiniz. Gözəlliyinizə gözəllik qatmaq üçün Narsellaya müraciət edə bilərsiniz. Helli xanım, əllərinizə sağlıq, təşəkkürümü bildirirəm. Bugün məni çox gözəlləşdirmişsiniz, üzərimdə çox çalışmışsınız və əziz xanımlarımız, diqqətinizə çatdırın ki, Helli xanım həm də rəssamdır. Rəssam olduğuna görə hər bir xanımın üz cizgilərini daha aydın, qabarıq önə çıxarda bilir. Helli xanıma təşəkkür edirəm. Narsellanın sahibi Zara xanımı buradan salamlayıram və Sabriq xanım sizə təşəkkürlərimi bildirirəm. Siz də gedin bu salona və görəcəksiniz ki, burada xanımları tamamilə başqa cür qarşılayırlar, tamamilə başqa cür yola salırlar. Minnətdaram. Və əziz xanımlarımız, dediyim kimi, gözəlliyinizə gözəllik qatmaq üçün siz geyiminizə də fikir verməlisiniz. Çox gözəl ziyafət geyimlərini və gündəlik geyimlərini Ars Lady mağazasından əldə edə bilərsiniz. Ars Lady mağazası, belə deyim, bir kampaniya həyata keçirdir. Video çarxımız gəlsin, Lalə xanım zəhmət. Hədiyyə kuponlarını sizlər üçün məhz
Ars Lady mağazasının sahibi Ayten xanım düşünüb. Ayten xanım düşünür ki, xanımları hər zaman sevindirmək lazımdır. Bu kampaniya dekabrın 31-nə qədər, bayrama qədər davam edəcək və bayram öncəsi xanımlarla bərabər Ars Lady-də bir oyun da keçiriləcək. Bu da xanımlar üçün həm əyləncəli olacaq, həm də hədiyəli. Ars Lady əsl dəbə xas lady bu mağazanın şuarı belədir. Siz də gedin bu mağazaya, əziz xanımlarımız, 30 manatlıq mal alın və üstəlik 100 manatlıq da hədiyyə kuponu əldə edin. Ayten xanım, buradan sizi salamlayırıq və təşəkkürümüzü bildiririk ki, xanımlarımızı düşünərək bax belə bir kampaniya həyata keçirdirsiniz. Belə, kimin bibisi zəng edib? Əlvan bəyin bibisi zəng edib. 2 dəqiqəmiz var. Yaxşı, bibi ilə danışaq. Alo. Alo. Axşamınız xeyir. Axşamınız xeyir. Bibinin adını da bilmirəm. Mən Əlvan bibisiyəm. Lap yaxşı. Ay bibi, biz gəlsək sizin yanınıza, siz böyüklü yedi, bu ailəni yenidən barışdıra bilərsinizmi? Əlvan da içkinin daşını bir dəfəli yatsın. Mən o evdə qalırdım, xanım. Bəli. Bəli. Mən o evdə qalırdım. Aha. Onların ikisinin. Aha. Gərəksiz hərəkətlərin ucbatından mən çıxdım orada. Dərd nə idi? O ailədə dərd nədir? Yəni içir. Nə? Mən demirəm içmir. İçir. İçir. Döyür. İçir. Bəli, içir. Döyür. Amma. Hə. Amma Samirə xanım da. Dörd dənə uşağı. İstədiyi vaxtı qoyub evdə çıxır evdən. Hara gedir? Bilmirəm, geyinir, çıxır, saçımı kratkılamağa geyirəm, adına çıxır evdən, bir də sorağı gəlir ki, İsmaillidadır. Qəbələdədir. Bibi, ay bibi, o döyüləndən sonra... Yəni, xayt edirəm sizdən. Ay bibi, qurban sənə, sual verirəm. Bəli, bəli. O deyir sizə, evdən çıxıb gedir. O döyüləndən sonra mı gedir? Xeyr, həyat qədaşı işdə idi. Aha. Mən evdə tək idim. Gəldi məndən soruşdu ki, bibi, uşaqlar haradadır? Hə. Dedim, uşaqlar bizdə vedrə bazarı var, ora gediblər. Bəs Samirə hazadır, dedim, valla, mən bilmirəm. Dedi, bibi, nəfərsən bilmirsən ki, sən bu evdə olmursan. Aha. Xanım, xayiş edirəm, başın yerləməsin, mən olanı deyirəm. Ay, sən 5 ay mənim evimdə qaldı. Sən mənim evimdən kim qoladı? Əlvan qoladı, amma mən səni saxladım. Sən bibiyə az deyə müraciət edirsənsə. Dedim, mən İsmail... Hə, dey. Demə, bax, nə deyim indi mən? Nə deyim indi mən? Başa düşdüm, anladım Lalə xanım, telefon xətti kəsin. Bildik. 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 Hörmətli bibi, sizin danışınızdan sonra evdən gələn o gülüş səsləri ki, var da. Alo. Səsləri vardı, xanım səsləri. Görəsən, sizin də əriniz, həyat yoldaşınız, sakit ol, sizi döysə, təhqir etsə, bax, beləcə Samirə kimi o qapıdan bu qapıya, bu qapıdan o qapıya geçsəz, görəsən, sizə də mi qohumlarınız gülərlər? Belə duruma düşər qadına, zəng edirsiniz, hansısa bir sözü deyib kənardan da gülürsünüz mü? Yaraşar mı sizə? Axı, siz qohumsuz, əqrabasız. Allah özü göstərdi ki, biz o gülüşləri eşitdik.